yolda Dövlət Yol Polisi əməkdaşlarının keçirdiyi reyddən görüntüləri sizə təqdim edərik. Düşünürük ki, bugünkü gecə reyddən bir qədər geniş material hazırlayaq və yol polisi əməkdaşlarına, neysə, sürücülərin fikirlərini sizə çatdıraq. Dövlət yol polisi əməkdaşlarının xidməti necə dəyərləndirir? Yəni tez-tez saxlamaq problem yaratmır ki? Yox, heç problem yaratmaq da lazımdır. Bəs qaydalarınızı riayət edirsiniz maksimum? Əlbəttə ki, bütün sənəddə hamısı qaydasındadır. Zəhmət olmasa gördüyünüz kimi bu 4 zolaqlı yolda elə 4 polis əməkdaşları var. Və bu formada yoxlanılır. Təbii ki, hər bir vətəndaş müəyyən formada. Ha! Araçla gedirlər bunlar. Sizdə var sizdə. Baxın. Bir az uzaqdan göstərir zəhmət olmasa. Sürücüyə ver göstər, sürücü. Abisine de bakalım. Gene bırak. Takdim edilir. Ne şəxsiyyət vəsiqəsini biz tutmuşuz, görmək olmur haqqında, onu görmək lazım. Ha, buyurun, yaxşı. Sürücülərdən narahatçılıq edən olar hər hansı bir hərəkətə. Mən sizi çəkmirəm. Siz sənəd çəkirəm. Mənim sənədimi çəkmirəm. Yaxşı, yaxşı. İcazə kağızım var da, şəxsi vəsiqəm var. Gələ bilər. Buranı da alır xanım. Yaxınlaşacağam sizə pəncərəyə qarşı baxın. Bu tətbiq olunan qaydalar, yəni sizin narahatlığa səbəb olmur ki. Yəni tam olaraq hər şey qaydasında gedir. Bəs əməkdaşların xidmətinə necə razısınız? Ya burada qabaqda yoxlayım. Dostlar, gördüyünüz kimi Dövlət Yol Polisi əməkdaşı bir icazə kağızını yoxlamaq qərarına gəldi. Buna görə avtomobili yan tərəfə çəkdi. Hazırda gördüyünüz bu köksü cihaz vasitəsilə Dövlət Yol Polisi əməkdaşı yoxlayır. Görək vətəndaşın icazəsi var. Yoxsa yox. Sual vermək olar sizə karantinlə bağlı. Buyurun. Ümumiyyətlə karantin necə gedir bu tətbiq olunmuş qaydalar? Narahat eləmir ki sizi? Yox, heç bir narahatçılıq yoxdur. Əksinə yaxşıdır. Bəs bu tətbiq olunmuş qaydalar eyni zamanda avtomobillər üçün? Yəni siz də avtomobil idarə edirsiniz. Hansı çətinliklər yaradıb son vaxtlar? Heç bir çətinliyim yoxdur. Yəni tam olaraq riayət eləyə bilirsiniz? Bəli. Bu tətbiq olunmuş təzə qaydalar sizi narahat eləmir ki, çətinlik yaratmır ki? Məlumat yaxşıdır ki, nəzarət edirlər, güclü nəzarət. Bəs bu qaydalar riayət eləmək necə? Yəni sizin gündəli həyata yeni bir tətbiqdir də. Bu hansı çətinliklər yaradır? Heç bir çətinlik yaratmır. Yəni ki, ümumi dünya demək olar ki, karantindir. Qaydalar riayət eləmək lazımdır. Təşəkkür edirəm. Tətbiq olmuş yeni qaydalar, çətinliklər yaratmır ki sizə? Yox, heç bir çətinliklər. Ümumiyyətlə işə getmək, gəlmək. Yox, yaxşıdır. İcazə almışıq. Şirkət tərəfdən icazə veriblər. Və bu ilə əlaqədər də indi bu vaxt işləyən qayıdır. Bəs evdə qal çağırışına nə qədər riayət edə bilirsiniz?
Bütün evdəkilər evdə qalıblar, özümüz də işdən sonra evdə edəm. Bəs bir sonuncu sualımız, ümumiyyətlə, istər post patrol və digər yol polisi əməkdaşları xidmətinizə, çünki bu dəqiqə əsas onlar sizi yoxlayır, hər hansı bir problemlər yaranıb indiyə qədər? Yox, heç bir problemlər yaranmıyor, biz də ki, riayət edirik, başından bir nəfərdən artıq götürmürük, çalışırıq maskalı olmaq, çalışırıq burada bir şey. Çox sağ ol. Hazırda bütün avtomobillər tək-tək yoxlanılır dostlar. Bugün gördüyünüz kimi sürücü özü bizə müsahibə vermək istəyir deyəsən deyəcək sözləri var. Salam əleyküm. Bu tətbiq olunmuş yeni qaydalar necə riayət edə bilirsiniz? Qabul edəcəm biz deyilə. Yəni çətinlik yaranmır ki. Bəs evdə qalmaq çağırırsa necə riayət edə bilirsiniz? Əlbəttə. Neçə saat sürürsünüz taksi? İdarə edirsiniz? Yəni gün ərzində 3-4 saat. Sərnişinlər azalma var? Azalma təbii ki.